Hamı selamünaleyküm dostlar. Sizinle Zoni ve bugünkü videomuz bizim bəzi bu necə deyim, yaxşılarından iraq, həyasız, özünə hörmət eləməyən taksilərə gəlir bu bugünkü videomuz yəni. Deməli mən özüm rastlaşdığım bir fragmentləri çəkirəm. Yəni hansı ki mənlə nə cür danışıblar taksicilər. Yəni pis danışmıblar. Prosta da indi bəzi şeylər var ki mənə danışıblar. Mən də bu gün sizlərə onu göstərmək istəyirəm. Ona görə də videoya like qoyub kanala abunə olmayı yaddan çıxartmayın indidən. Çünki çox xoşuz gələcək, çox mırt bir videodur. Ona görə də yəni indidən like qoy, kanala abunə ol. Bilirsiniz də qardaş, kim kanala abunə olmadı, like atmadı, əl gedir belə tak 2 dənə. Videonu bircə dəqiqəlik saxlayırıq. Güvənilir mərd saytlarından biri olan MOSFET-də siz də ilk depozitinizə 550 manatədək bonus qazanmaq istəyirsinizsə, link aşağıda olacaq. O linkə basaraq bizim promo kodumuz Zonin yazaraq 550 manatədək bonus qazana bilərsiniz və onu da deyim ki, uşaqlar 0% komissiya və momental pul çıxarışı. Yəni bundan yaxşısı yoxdur. Ona görə də videonun altındakı linkə basıb qeydiyyatdan keçməyi yaddan çıxartmayın. Getdiyi videoya. Bu nə oldu ya məbləğ? Qaqa şəhərli də bura. Səbəb mi pozdur? Aleyküm salam. Axşamın xeyir. Niyə belə gecikdin? Heç nə, burada bir dənə söhbətim vardı, onu həll edirdim. Özümə elə girmədim. Sənə görə, vaxtı qaqaş, gruntavo idi, bura. Bu nədir ya, bura? Burada adam qalar, qaqaş, mənə savırsan, vaxtakaya bilə. Qardaşım, nə edeyim, indi belə oldu da. Nədir ya, bura? Sənə işindir də bu. Gəlməyərdim bura. Orada at qaz deyilən hep şeylər var. Mən bilmirəm, axı, bura tara göndərir, bura, bu proqramdır. Nesi gündür ki işləyirsən? Mən burada əslində işləmirəm bunu. Prost işdən çıxıram, bildin necə vururam. Mənə taksiliyi lazımdır. Harada işləyirsən ki, qardaşım belə? Mən burad belə tikinti firmasında işləyirəm. Mənim 4 dənə maşınım var. Bu elə belə də arada bir taksavatlıq edir də. Sən necə deyim, burad? Sən necə maşınları vermişim arendaya. Bunu da özüm işlədirəm də. Klient axtaram, belə cavan uşaqlardan uzaqdan. Elə belə işləyirəm, vaxtım keçsin. Bir də görsəm səndir yəni ki bu maşın yoxsa nə işləməlidir bura. Mən özüm Bakılıyam. Hə. Mənim 2 dənə evim var İçəri şəhərdə. Deməli belə buna qurun tava yollar da var belə. Belə sən neçə saatdan biri yəni işləyirsən qardaşım belə. Belə bura ancaq işdən çıxandan sonra da demirəm mən. Axşamları da. Axşamları da. Qızımız olur yoxsa? Yox. Qardaşım bir dənə matılar tutur. Sən bax özləri yazır ha. Tuturam orada nömrə düşür axı. Qızlara görə işləyirsən yoxsa? Yox, nə qızlara görə danışırsan bura ay baba. Prosta qaqaş bax qızdır. Bir də görsən sifariş gəlir. Zəng görürəm ki, bəs xanım hardasınız? Belə elə evə girirəm qaqaş gözə gözə. Bir də görürəm qız mənə yazıb. Bəs salam kim idi? Ayıb, nə var yəni kim idi? Güya bilmir də indi bu. Qardaşın simpatik oğlan. Bakılı. Belə görürəm ki, maşındakı Narvayla yaşayışla qardaş. Çangan 2021. Mən çanganım varsa, səncə mən taksi işləyərəm bura. Deməli qız yazır, deyir belə, deyir adı nədir? Yoldaşı var, gəlin, təzə gəlin. Bir ilin gəlin. Ayıb deyil bəs, qardaş. Nə ayıb deyil? O deyə gəl. Nəyə görürsən, nə seriyozla bura? Qardaşım, gəlinlə zatla danışsan, yəni ki, əriz adı var da. Özü mənə yazır da, bura, mən yazmıram ki. Belə döşə kepkam var, asan. Yox, Jordan'ınızı əlbi yığışdır qardaşım. Taksisi səndə. Yaxşı, yaxşı. Bir dənə kəmərini taxım. Bələ, bu nə qruntava yollar da var, bələ. Qardaşım, bir dəqiqə, sən belə əgər çox danırsan, şikayət verirsən boxda. Bir ulduz verirsən sənə üzdə. Səncə mənim vecməli. Qardaşım, get də maşını niyə saxlamsan? O vaxtıdır. Suyumu içməliyim də. Sən sənə də qardaşım bir dənə şey sıxın. Beğdi sən əksirəm. Korona da ağzından olmasın. Səncə nağdı yoxsa kartdı? Kartdı. Ay bləd, kart nədə? Mən əsəbləmi pozdur sizə qəl. Sən Allah qabağda saxın tişirət dol burdan. Əsəbləmi pozdurəyə bləd. Mən buna bak yollara bak, nədə var bləd? Yox ya qardaşım, oradan sən yəni ki faiz gəlir də. Nə faiz gəlir? Mən kart vazım. Nağdı, benzin vurmalıyım. Atam benzin azdır. Belə pulluqsan da səndə, yəni. Pulluq yəmin eyni borcun var mən sənə, benzin vurmayım, kart bir həftə mən bilmem. Qardaşım, bot bu onu yaradım. Sən Allah, qardaşım, imtina elə də bir dənə. Yox, qardaşım, eləyəm bir dənə, evdə tepsin.
telefonu öyle yani, neyse kardeş, neyse hiçbir şey etmiyor. Ya şimdi əsəbləşmə də qardaşım, nə olacaq yeri? Ya belə pula görə eləmirəm bura. Pula ehtiyacım yox. Prosta bir sənə necə qardaş, kartdır da, kart. Bir də get şirkətə elə özümü yoracam mən. Sən mahnız adı var bir də. Heç olmasa like elə də bir dənə. Qardaşım da abunə ol. Kanala abunə ol. Bura kanal mı yedim? Biz hamuruyam. Başa düştüm ben. Demek bak ceylan oğlum. Bir tane gelin de başa. Yine de gelin. Baş sıra gelin gelin. Gelin derim gelin de. Gelin gelin de bura. Sen ne diyorsun? Ne seriyorsun? Kızımız şey demirsen ben. Gelinden savaydı. Kız da kız. Gelinden savay bir tane köre pek var. Kardeşim bir tane uzatsanız. Yani çarpa var ya, 25 yaşında, MTB ciğer. Sen ne yaşın var kardeş? Benim 23. Abone bir tane tank yazdı. Niye gülüyorsun sen burada? Kardeşim 15 yaşında. Kardeşim bir tane yazdı ki, sen ne dedin şey neyledim? Yazdım salam bacı. Çok, çok güzel kardeş. Başa düştün daha salam bacı. Mırt sana ha sen. Mırttı bura. Ben yazdım buna. Bəs dedi ki, belə eləməli dedi, bəs yekə sən olmazdı, yekə. Mən dedim ki, yox yox, bəs üzürlü sayınca da. Sevgisi var idi. Yox, 15 yaşında körpə deyim mən sənə. Yox, indi bəzilərində olurdu sevgisi. Yox, yox, qardaşın danışdı, yazdım. Dedim, bəs nə vaxt lazım oldu taksi, bir qardaşın kimi də. Belə də, yəni, apardım. Çay içdik. Belə indi sənə necə deyim? İndi taksilərə uğraşlar çox deyə. Sənə necə qeyrətçisinə də şey edirlər ha. İndi yaxşı varını yeyirəm, pislərini mən deyirəm də. Sən yaxşı varını da gözləyirəm. Mən baxan kimi bilirəm də görürəm minib qətə nito da bura. Bilmirəm. Mən nəysə belə elə başım pişirdim ha. Qız gördüm özüdür dedik. 15 yaşlı olsa qız bu o deyil də. Bu yəni nito da. Yəni qımışır. 15 yaşında qımışır. 15 yaşında qımışır. Ne diyorsun? Siliyoruz musun? Benim kardeşim, hele dağılmışsın hiç, hele değil. Böyle 18 zat yoktu, 18 polisler. Sen de tuttukların gelin, körüp he. Bir de bunu... Sen benden ne yaşsın? Mamaroz zaten. Yok kardeşim, estağfurullah, ben sen niye mamaroz diyeyim? Sen de 18 yani polis sözüm bildiğinde. Spama düştü. Sigara satı bile seçirsen. Ya ya ya, estağfurullah. Bizden de lan. Özüm öyle diyor. Neyse. Demeli bırak, böyle ciğer idi. Bine geldi yoluna. Bine geldi idi de sende. Mahnı koş da kardeş. Mahnı olmaz kardeş. Burada. Ah ya. Mahnı olmaz mahnı. Burada bizim bir kiraya vermiş. Bura. Arenda. Ancaq ərəblər zətdir, ərəblər. Qardaşım, bir insan belə evə olsun, niyə taksi işləsin də? Qardaşım, ölümü ki. Kayıfdasan, gedirsən. Ürəyin istəsin, Bakının hər bir zonası. Bakı yox, tək Azərbaycanda. Baxma, deyə bu maşınlar uzaq mənə qalırlar. Yə bu maşınlar mənə qalırlar. Sərdən elə danışsın? Yox, bura, mən bir sən ikinci, elə belə də bura, ikinci şimdə yox, bura. Belə bir sıxması mənim... Aylıq nə qədər maaş qazanır? Taksidən, mən aylıq bırak, mən deyirəm bunu işləmirəm. Məsələn, yox, elə belə də, nə qədər pul qazanırsan? Belə də, qədər işdən çıxıram 20 manatca deyilə belə benzin pul qoyuram. Bunu elə belə işləyirəm, qədəş mən? Başa düşsən, ha? Qardaşım, sən deyəsən mən fırladırsan, çox pul qazanırsan. Özü də görürüm, deyək. Qardaşım, niyəsən sən? Düz geri. Qardaşım, bax, orda. Mən baxmıram, nə sən mənə denən də? Bilmirəm, axı, qardaşım, mən yolları. Sən mənə denən, düz gedirik ya, yox? Bilmirəm, axı, qardaşım. Qardaşım, qardaşım girib sənə, düş rədd ol, qardaşım. Əsəblə mən pozisən, üçsən. Çatdırıq da, bura, deyə. Dağlıq, deyə, bura, qardaşım. Ha? Dağlıq, deyə, bura. Baxmaram, sən. Deməli, mənim dostlarım var. Böyük, məsələn, geyirəm. O şey yoxdur, ərəblər zətdir. Gördüm aeroport yolu. Mən də ingilis dili, fənimayam.
Ərəblərə oxşayırsan. Mənim bir tərəfim ərəbdir. Deməli bax, ərəbi tutan məsələ. Qaqaşdır, məsələn, erməni qız lazımdır. Deyirəm 6 sekund. 50 batıram. Lan. İşte masiv. Eskort. Mənə tapdı, lan gedib də. Nə? Lan gedib. Bir ağ gözümün. Deməli qaqaş, ərəb aparam. 500 qatdalıram lan. Getdi qardaş. Bax, həm oradan pul qazanırsan, həm burdan pul qazanırsan. Yəni ki, hərəkət özü pul. Müasir biznesmensən də qardaşım belə, hə? Müasir biznesmenəm, prosta. Sənə necə deyim, bu axırıdır biraz pisdir. Axırın yaxşı olardı. Axırın da olsun. Heç də qalmır. Deyir həmişə bura çalış. Maşının altını vur, amma belə altına vur. Özünü çıxartmısan o sözün yoxsa? Yox, mən də düz deyənmədim deyəsən. Ümumiyyətlə də qaqaş, çalış bu həyatda altını vurma. Başa düşürsən? Yəni, onu demək istəyirəm ki, raket bizi yox, biz raketi yaradırıq. Başa düşdüm. Mənalı danışsan, ha, belə. Belə çox danışansan, ha, qaqaş. Bırak, bu iş elədi, yoxsa ürəyim sıxlar. Bak, gördüm, sən necə deyim, bak. Danışa danışa, long gətirdim. Gətirdim, çatırıq, bak da. Necədir mənələ belə? Bax, istəyirsən o. Biz bax buradan çıxmadıq. Sən bura niyə vurubsan təzdən adresi? Qardaşım, belə içkiliyəm. Çək bura düşmədə. Sən Allah düş. Düş, pul karta yatır. Qardaşım, çoxdan yatıb, ha? Qardaşım, çox içmişəm, ey. Dərdlərim yadıma düşdü. 3 man 40 qəpiyinə qalan. Qardaşım, dərdlərim yadıma düşdü. Sən həmən aktorluq kursuna yazdıracaq inşallah, sən çox güclü aktorluğa bacarsan. Düş. Düş qardaş. Qardaşım, qalası evim yoxdur, mə? Normal danış, tabi nəfə? Normal aktoruz ki, hamısın. Hədəvə, hədəvə, düşrətdə o. Qardaşım, bunda danışıqdım mən yanarsın. Düş qardaş, 3 mat 40 qəpiyə, mən bu boyda ucaq. Sənin mən taksi və də, sən hədə. Qapın yavaş ol, qapın yavaş ol, qapın yavaş ol, qapın yavaş ol. Baxa, ha? 3 mat 40 qəpiyə mənə gətirdiyi yollara baxa, ha?